bir isteken mercimek kaynamağı koymuşam. Gözləyirəm ki, mərci bişsin. Əgər sizdə mərci gec bişirsə, sizin işlətdiyiniz mərci gec bişirsə, deyərdim ki, 5-6 saat əvvəl soyuq suda isladın, sonra isə bişirin. Ancaq mənim istifadə etdiyim mərci 15 dəqiqədən tez bişir. Ona görə əvvəlcədən elə birbaşa qaynamağa qoymuşam. Bir dənə soğan və bir də ki, balqabağın bir az hissəsini kəsib doğrayıram. Yəni, hamısını yox, azca. Təqribən haradasa 200 qrama qədər soğanı təmizləyirəm. Soğanı doğradığım kimi balqabaqları da belə bir şəkillərdə doğrayıram. Çox da xırda doğramıram. Niyə? Çünki axırda göstərəcəyəm. Belə bir şəkillərdə. Doğradıqlarımı hamısını mərcin içərisinə əlavə edirəm ki, bişsin. Artıq mərci tam bişməyib. Demək olar ki, bişmək üzrədir. Ona görə əlavə edirəm. Bildiyimiz kimi, balqabaq soğan daha tez bişir. Azca duz səpirəm və sözsüz ki, dadına baxdım. Belə suyu çəkiləndən sonra demək istəyirəm ki, artıq suyu qalmayıb. Mərci də bişib, balqabaq da bişib, soğan da artıq bişib, bir kənara qoyuram. Təqribən, bax, beləcə bir ovud, yəni 100 qrama qədər qoz götürürəm və qozu əzirəm. Sözsüz ki, qoz çəkən maşından da bunu keçirtmək olur, ancaq mən xoşlamıram, çünki yeməkdə əlavə etdikdə istəyirəm ki, qoz daha da tam bölünməsin, həll olmasın onun içərisində. Blenderda da hamısını töküb qarışdırıram, ancaq onu etmirəm. Yəni, sadəcə olaraq ya xırda-xırda doğrayıram, ya da ki, əzirəm. Əzmək daha rahatdır. Salat deyir, mərci salatı kimisi isə şorba deyir, ancaq biz sərəflərdə buna mərcimək deyirlər. Əzdiyim qozu da qazana əlavə etdən istəyirəm. Basın üzərində qarışdıra-qarışdıra mərcini və içindəki olan balqabağı, ümumiyyətlə qazanın içindəkiləri yavaş-yavaş əzirəm. Blenderdan da istəsəniz keçirdə bilərsiniz, ancaq mən xoşlamıram dediyim kimi blenderdan keçirtmirəm bu yeməyi. Əzdikdən sonra qazın üzərində artıq 3 və ya 4 dəqiqə qarışdırıram. Sonra isə süfrəyə vermək üçün artıq kənara qoyuram. Deyərdim ki, bugünkü mərcimək şorbamız da hazır və yaxud da ki, salatımız yox. Mərcimək yeməyimiz bugün hazır.